Karantin qaydalarını pozduğu üçün cərimələnən şəxslər cərimənin ödəməsi axtarışa verilə bilər. Bunu ayrı birim 4-ün gündən verilişin açıqlamasında Din Mətbuat Xidmətinin Kiv ve İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev deyib. İnzibati Xətalar Məcəlləsində müvafiq norma var və bu normaya əsasən karantin qaydalarının pozulması ilə əlaqədar tətbiq edilən cərimələrin 30 gün müddətində ödənilməsi təmin edilməlidir. Cərimə ödənilməsə müvafiq qaydada ədliyyə orqanlarına borc yükü ilə bağlı məlumat göndərilir. Təfərrüatları xəbərdə.